Hər birinizi salamlayıram əzizlərim. Kanalımıza xoş gəlmisiniz. Videoları bəyənirsinizsə, like edərək abunə olmağı unutmayın. Nəhayət, dəyərli Oğlaq bürcündən olan insanlar. 2020 kasım, yəni noyabr ayında həyatınızın bir çox genəl tərəflərində, daha doğrusu, üzül istəyirəm bir çox tərəflərində. Genəl olaraq sizlər nələr göznəldə, bir yorum edəcək. Və bu arada video genəl xarakter daşıyır, yəni özəl deyil və 100% yüz hansısa bir şəxsə aid də deyil. Özəl yorumlar üçün tarot tara 071.com-a və eyni zamanda da tarotiche instagram adresinə yaza bilərsiniz. Və ilk olaraq e, Lenormanddan başlayım. Burda 5 dəstə var. Bu kartlar daxil olmaqla və hamısından istifadə edərək sizlər üçün mükəmməl bir yorum edəcəm. Baxaq, dəyərli Oğlaqlar. Əzizim Oğlaqlar. Sizi kasımda nələr gözləyir? Bir general kart çəkək. Ayın enerjisi. Bu buv, druzba. A, nə gözəl kartdır bu. Bu ay məhəbbət ayı olacaq əzizlərim. Dostluq ayı. Çox birisindən çox yaxşılıq görəcəksiniz. Birisi əlinizdən tutacaq, dostum varmış deyəcəyiniz bir ay olacaq. Və ya hətta sevdiyiniz insanla çox-çox böyük bir dəyər görəcəksiniz. Ya da ola bilər ki, sadəcə olaraq Həqiqətən e, əgər həyatınızda sevdiyiniz birisi yoxdusa, həyatınız boşdursa, çox böyük sevgi yaşayacağınız bir aydasınız demək. Məhəbbət özü də qarşılıqlı məhəbbət yaşayacaqsınız. Gözəl aydır. Gözəl enerjisi var bu ayın oğlaqlar üçün. Çox sevinc, sevgi, dostluq, sülh, e, ailədə e, ailəçi, yaxın e, ailə, iç, bir məclis, qonaqlıq, demək, gülmək, yəni xoş, abı hava olacaq, bir ay olacaq. Kasım oğlaqlar üçün. İndi isə ikinci kart seçək. Oğlaq bürcündən olanların baxaq maddi vəti. kartınızı seçək. Vau, wow, vau. Wow. <laughs> Bolluq, bərəkət, karyerada uğurlar. İstədiyiniz yeni mövqeyə çatma imkanı, yeni iş planı var Oğlaqların beynində, əlindəki işə qane deyil, gəlirlərin az olduğunu düşünür, yeni bir şeylər etmək istəyir. Alınacaq, alınacaq. Yeni addımlar atacaqsınız, yeni layihələr, planı gözacaqsınız bu ay. Xeyli, hətta deyim ki, əlinizdəki işin belə bir ə, necə deyirlər, bir bərəkətlilik döənəmi olacaq bu ay. Əlinizdə olub da razı olu, olmadığınız işin də bərəkətlilik döənəmi olacaq bu ay. Aydan maddi olaraq cibinizin dolması baxımından, maddiat baxımından çox razı qalacaqsınız kifayət qədər bərəkətli, uğurlu və yardımsevər insanların, xeyirxah insanların ətrafınızda olacağı, pozitiv yönümlü bir ay hiss edirəm. Və eyni zamanda karyerasına bağlı Oğlaqlar istədiyi dəyişikliyi edə bilər. Bu ay enerji tamamilə onun xeyrinə işləyəcək. Ya hələ köçmək, yer dəyişmək, təzə bir şeylər almaq kimi istəkləriniz varsa da yenə də edə bilərsiniz. Xəssizlik etməyə gərək yoxdur, çünki ay kifayət qədər sizlər üçün uğurlu və bərəkətli bir ay olacaq. İndi isə sevgi həyatı ilə sevgi həyatından da burdan kart seçək. Yeni gəlmişkən simbaldondan seçəcəm. Bu dəfə ürəyin beləsdir. Və baxım görüm oğlaqların sevgi həyatı necə olacaq kasımda. Oğlaqlar, niyə axı belə? Niyə kimsə xətinizə dəyir? Kimsə xətinizə dəyir. Kiçik gün kimisiniz? Ə aya biraz belə küskün, inciyik, kimsə məni istəmir, kimsə məni dəyərləndirmir, kimsə məni anlamır, qiymətimi vermir moduna girəcəksiniz. Bəs sonra? Aa, amma sonra əzizlərim, sonra bax bu balaca uşaq hansı ki o, köməksiz və acizdir, hansı ki onu buraxsan bu okeanda batar və burada bir xeyirxah pəri, mələk kimi deyim Bir sözlə suda batmaz, odda yanmaz. Görürsüz də bu qadın kimdirsə suda batmır. Amma uşağı da qucağında tutub. Yəni bu o demək idi ki, sizi birisi, yəni daha doğrusu kartdakı uşağı birisi himayə etdi, birisi onu qorudu, yaşam, yaşatdı onu. Yəni nə demək istəyirəm? Bilirsiniz nə demək istədiyimi? Ayın başlanğıcında bir az belə küs, neqativ, pessimist bir enerjidə olsanız da, ay sizə çox ə, dəyər verəcək, bu yaralarınıza saracaq, yanınızda olmağa çalışacaq bir insan gətirəcək. Bəlkə də bu insan var ətrafınızda, onu görmürsünüz. Bəlkə də elə partnyorunuzdur, yanınızda olan insandır. İndiyə qədər dəyərləndirə bilmirsə də, amma bu ay sizi dəyərləndirəcək. Yəni ilişkisi olanlar, bəli bilin ki yanınızda olan insan bu ay sizi dəyərləndirəcək. Siz o insandan dəyər görəcəksiniz. Nəhayət istədiyiniz dəyəri, qiyməti görəcəksiniz. Hətta mən deyim ki, xoş sürpriz edəcəy, tələfinizi tutacaq, sizi himayə edəcək, qoruyacaq. Yox, ilişkiniz yoxsa o zaman bəli, belə bir insan həyatınıza daxil olacaq ki, o sizin bütün yaralarınızı saracaq. O sizin bütün ə, bu pesimist düşüncələrinizi sinib aparacaq və onun sayəsində yenidən məhəbətə inanacaqsınız. İndi isə keçək növbəti kartlara və siz baxaq problemləriniz bu ay həyata daha doğrusu problemləriniz bu ay köçünəcəkmi? E, Öz həllini tapacaqmı, əzizlərim? Sakit durun. Hər şeyi hışına buraxın. E, bir e, ziddiyyət ziddiyyətli fikirlər arasında qalacaqsınız. Bu problem nədirsə ay ərzində yaşayacaqsınız. Ziddiyyətli fikirlər arasında qalacaqsınız. Edim etməyim, yedim getməyim. Bilmirəm söhbət nədən gedir amma iki fikir arasında qalacaqsınız. Çox da baş sındırmağa məsləhət görmürəm. E, çünki çox da qorxulu bir problem deyil. Bunu düşünərək özünüzə yorub əziyyət verməyə dəyməz. Bu probleminizi sadəcə zamana buraxacaqsınız, o özü özünə çözüləcək. Sadəcə tək dərmanı var o da zaman. İndi isə nə edirik? Bir kart seçənək görək niyyətiniz bu ay keçəkləşəcəkmi? Niyyətiniz bu ay keçəkləşəcəkmi? Bu niyyət bir haqq davasıdır. Haqqınızı istəyirsiniz birlərindən. Haqqınıza mı girirlər? Ə, bir ə, qardaşa, bir ə, mübahisə, bir konflikt, bir qrup insan hansı ki, sizi çəkişdirir. İ ehm bir qrup insan hansı ki bu insanlar sizin haqqınıza amma gəlir ya da bilmirəm amma nəsə bir haqq davası var burda. Belə bir şey göründü. Bəs niyyət həyata keçəcəkmi? Bu niyyət hər nədirsə bunu belə başa düşürəm ki yalnız istəyən siz deyilsiniz kimi göründü bir anlıq mənim üçün. Yəni nəyin davasıdır? Sanki neçə insan bir evi istəyir ya da neçə insan bir bir əşyanı istəyir. Bilmirəm söhbət nədən gedir amma bu niyyətin ortaqları, şərikiləri də var. Ona görə də sizin savaşacağınızı görürəm. Bəli, siz bu niyyət uğrunda savaşacaqsınız. Bəs qazanacaqsınızmı? Dəngəliniz Dəngəniz yoxmuş kimi durursunuz. İşin bir də hiss edirəm bir aldanış var. Gərəksiz birlərinə qulaq tüklər demiş misafir olursa dinliyirsiz. Gərəksiz birlərin sözünü ciddi alırsınız. Güvənməməyiniz gərəkənə güvənirsiniz və işin əsinini görmürsünüz. Saf kimi davranırsınız. Biraz sanki özünüzlə də dengesizsiniz və sonrası Sonrası yox. Bu niyyət qasımda hər nədirsə tam olaraq baş tutmadı. Tam olaraq baş tutmadı. Çünki siz e, düzdür, iradəlisiniz, amma belə deyim də, birlərinin badına gedə bilərsiniz. Yəni inanmamanız, güvənməməniz gərəkən bilərlərinə güvənməyin. Belə. İndi isə növbəti kartlarımızı çəkək və baxaq növbəti kartlar atmamanız gereken addım. Və növbəti kartımız atmanız gereken addım, yəni hansı addımı atacaqsınız? Dandırsa atmanız lazımdır. İndi isə kartlarımızı yorumlayaq. Və bu iki kartın enerjisindən hiss etdiyim kimsə kimsədən eşsizlik kartının mənası budur. Üstün deyil, kimsə kimsədən aşağı deyil, hər kəs eynidir və sadəcə olaraq e, hər kəs öz məniyini kəşf edər. Kartın mənası belədir. Və bu kart bizə nə demək istəyir? Yəni kimsənə xor görmə. Bu kimdir ki mənə kömək edə? Yaxud da bu kimdir ki mənə xeyir toxuna? Yaxud da bu kimdir ki mənə yardım edə? Amma mən necə? Mən e, onun yardımını qəbul edən. Bu kimdir ki Yəni belə olmaz. Etmə belə bir şey etməməlisiniz. Və bu ay sizdən yardım istəyən hər kəsə əlinizi açın, həqiqətən. Yəni sizdən yardım istənləri geri çevirməyin, kimsə xor, baxmayın, aşağı baxmayın. Kim mən bunu özümdən demirəm, kartların enerjisindən görürəm e, ki, birisi sizdən yardım istə bilər. Qarşınızda belə dikilə bilən bu kartdakı ki, kimi ağaç kimi kimi mənə yardım et, amma öz kininiz, nifrətiniz, eqonunuz üzündən o insana özünüzdən aşağı görüb də etə bilərsən. Zəman nə deyir kart? Atmanız gərəkən addım nədir? Gərəkəni etmək, ona istədiyini vermək. Və həqiqətə eyni zamanda öz düşdüyünüz çətinlikdə bu kimdir ki, mən onun yardımını qəbul edim? Deməyin. Gəlinin yardımını əlinə qəbul edin və belə etdiyiniz təqdirdə həqiqətən bu ay problemlərdən, çətinliklərdən ziyansız, bəlasız öçəcəksiniz və hər şey yaxşı olacaq. Ümumiyyətlə isə istəyirəm ki, bu ay sizlər üçün çox uğurlu, xeyirli və bərəkətli olsun. Bu qədər əziz oğlaqlar, sizə çox sevirəm, özünüzə yaxşı baxın. Hələlik